Operativ qərargahın qapalı iclası. İcazə verin, bugünkü qərarların bəzi detallarını sizə açıqlayım. Səhər saatlarında şəhərdəki bütün postlar yığışdırılacaq. Yalnız şəhərin giriş və çıxışlarında yoxlanışlar aparılacaq. Daxili qoşunların əsgərləri və polislər küçələrdə karantin rejiminə nəzarət edəcək. Ələt postuna da bu dəfə zenit raketləri yerləşdirmişik. Bunların hamısı aydındır. Baş epidemioloq mənə ölkədəki vəziyyət haqqında məlumat versin. Baş epidemioloq... İba... Üzr istəyirəm, İbadullah Ağayev aradan çıxıb. Deyirlər, rayona gedib, telefona da cavab vermir. Ramin Bayramlı, Hikmət Hacıyev, İbrahim Məmmədov və Ülvi Mehdiyev qalsın. Qalanları çıxsın otaqdan. Nə gic-gic danışırsınız? Nə rayon, nə aradan çıxmaq, hə? Haradadır baş epidemiolog? Ağ eləmisiniz? Nə oyun çıxarırsınız axı, hə? Nə oyun çıxarırsınız? Mənim əsəblərimi körləməyin. Eşidirsiniz? Körləməyin əsəblərimi. Sizə dedim ki, özünüzü ağılla aparın. Sizə nə dedim? Oktaşır Əliyev rayona getdi, dinmədim. İndi də vur. Hə? Gah metronu bağlayırsınız, gah açırsınız. Gah SMS icazəni verirsiniz, gah ləhv eləyirsiniz. Biz axı SMS-in vaxtını azaltdıq, nə edə bilərik? Nə olsun? Onun da bir xeyri olmadı. Olmadı! Cəmaat məsuliyyətsizdir, biz nə edə bilərik axı? Cəmaat məsuliyyətsizdir, kəs səsini, danışma sən! Sizə kim dedi həftə sonları cəmaatı evə soxun, hə? Bir gün malları açırsınız, iki gün sonra bağlayırsınız. Özünüz bütün günü orada-burada gəzirsiniz. Sonra da çıxıb deyirsiniz ki, cəmaat məsuliyyətsizdir. Siz məni nə hesab eləyirsiniz, hə? Sizə nə qədər demək olar ki, düzgün işləyin, hə? Eşidirsiniz məni, boğaza yığılıb cəmaat sizin qərarlarınızdan. Boğaza yığılıb, axı nə vaxta qədər belə olacaq, hə?